Davam edirik. Ukrayna hökumətindən Rusiyaya daha bir etiraz cevabı verilib. Rəsmi Kiyev Moskvanın qaz alışı ilə bağlı endirim təklifini rədd edib. Ukrayna hökuməti Rusiyanın qaz alışı ilə bağlı irəli sürdüyü endirim təklifindən imtina edib. Bu haqda ölkənin baş naziri Arseniy Yatsenyuk bildirib. O, Avropadan alınan qazın daha ucuz başa gəldiyini və o üzdən yanvar ayının birindən Rusiyadan qaz idxalının dayandırıldığını qeyd edib. O, hazırda Ukraynanın qaz anbarlarında 14 milyard kubmetr mavi yanacağın yığıldığını, bunun isə keçən illə müqayisədə 2,3 milyard çox olduğunu bildirib. Onun sözlərinə görə, Ukrayna 2015-ci ilin əvvəlindən Avropadan alınan qazın həcmini 2 dəfə artırıb. Bu il ərzində ölkə 10,2 milyard kubmetr qaz alıb. Başnazirin sözlərinə görə Avropa bazarı bu il ərzində çox dəyişib. Yeni qaz təchizatçıları bazara maraq göstərib. Bütün bunlar isə qazı müxtəlif mənbələrdən almağa imkan verir. Hazırda Avropa bazarında mavi yanacağın 1000 kubmetrinin qiyməti təqribən 200 dollardır. Rusiyanın başnaziri Dmitri Medvedev yanvar ayının birindən qiymətləri 230 dollardan 212 dollara salsa da bu Ukrayna hökumətini razı sala bilməyib.